Azərbaycandakı ortaq Rusiya-Türkiyə müşahidə mərkəzi iki ölkədən bərabər sayda əsker qəbul ediləcək. Big Az RIA Novosti'ye istinadən xəbər verir ki, bu barədə çərşənbə axşamı Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor Igor Konuşenkov danışıb. Onun sözlərinə görə Moskva və Ankara Dağlıq Qarabağdakı atəşkəsə nəzarət üçün ortaq mərkəz barədə razılığa gəlib. Bundan əvvəl Türkiyə Müdafiə Nazirliyi atəşkəsə nəzarət etmək üçün Dağlıq Qarabağda ortaq monitoring mərkəzinin yaradılması ilə bağlı Rusiya ilə saziş imzaladığını elan etmişdi. Generalın sözlərinə görə 11 noyabrda Rusiya Müdafiə Nazirliyi ilə Türkiyə Müdafiə Nazirliyi arasında imzalanan memoranduma uyğun olaraq atəşkəsə və bütün hərbi əməliyyatlara nəzarət birgə Rusiya-Türk mərkəzinin yerləşdirilməsi və istismarı qaydaları barədə razılıq əldə olunub. Mərkəz Azərbaycan ərazisində yerləşəcək. Birgə mərkəzin təşkilatı strukturundakı Rus və Türk kadrların sayı bərabər olacaq, deyə Konuşenkov vurğulayıb.